Ötən gün xəstəxanaya yerləşdirilən müğənni Akif İslamzadənin ürəyinə stent qoyulub. Bu barədə oğlu Ayxan məlumat verib. O bildirib ki, hazırda atası Mərkəzi Gömrük Hospitalında müalicə alır. Daha öncə belə bir hal yaşanmamışdı. İlk dəfə idi ki, infarkt keçirirdi. Dünən xəstəxanaya yerləşdirdik. Axşam isə ürəyinə stent qoyuldu. İndi də həkimi gözləyirik ki, gəlib vəziyyəti ilə bağlı məlumat versin. Sənətçinin durumu ilə bağlı Mərkəzi Gömrük Hospitalı ilə əlaqə saxlanıldı. Xəstəxananın kardiologiya şöbəsinin rəisi, invaziv kardioloq İlqar Tayınoğlu bildirdi ki, hazırda sənətçinin vəziyyəti qənaətbəxşdir. Akif İslamzadə dünən gecə bir radələrində ürəyin ön divarının kəskin böyük infarktı ilə bizə müraciət elədi. Dərhal təcili və təxirə salınmış tədbirlər görüldü və angioqrafiya otağına alındı. Ürəyin ən böyük damarı tamamilə tıxanmış vəziyyətdə idi. 100% tıxanıqlıq və tromb var idi. Dərhal lazımi müdaxilələr edildi. Stent implantasiyası olundu. Stent taxıldıqdan sonra ürəyin yığılma gücündə də toparlanma olduğu aşkarlandı. Bir gün reanimasiyada qaldıqdan sonra gecəni və bugün stasionar şöbəyə alınıb. Vəziyyəti qənaətbəxşdir, stabildir, xəstə gəzir deyə həkim bildirib. Qeyd edək ki, 77 yaşlı sənətkar Sara Qədimova və Qədir İslamzadənin övladıdır. 120-dən çox mahnının ifaçısı olan müğənni 2023-cü ildə şöhrət ordeni ilə təltif olunub. 1986-cı ildə müğənninin səs tellərinin birində bədxassəli şiş əmələ gəlib. Onkoloji mərkəzdə 6 aylıq müalicələrdən sonra cərrahiyyə əməliyyatında müğənninin səs tellərinin biri götürülüb. Bununla da Akif İslamzadənin müğənni kimi fəaliyyəti yekunlaşıb. Əməkdar artist Mətanət İskəndərlinin bacısı Sədaqət İskəndərlinin evi qarət olunub. Bu barədə Mətanət İskəndərli Xəzər TV-də qonaq olarkən verilişdə məlumat verib. O, müğənniliklə məşğul olan bacısının evindən 16 min manat pul oğurlandığını və məsələ ilə bağlı polisə müraciət edildiyini əlavə edib. Mərkəzi Nəbatat Bağının İdarə Heyətinin sədrinə yeni müavin təyin olunub. Manşet az xəbər verir ki, müvafiq əmrlə Gülşən Vəliyeva Mərkəzi Nəbatat Bağının İdarə Heyətinin sədrinin müavini təyin edilib. Qeyd edək ki, Gülşən Vəliyeva Azərbaycanın sabiq hərbi prokuroru, ədliyyə general-leytenantı, hazırda isə Konstitusiya Məhkəməsinin hakimi olan Xanlar Vəliyevin qızıdır. Yevlaxda azyaşlının ölümü ilə nəticələnən ağır qəza baş verib. Mustafayev idarə etdiyi Toyota Corolla markalı avtomobillə Yevlax şəhər ərazisində hərəkətdə olarkən 2019-cu il təvəllüdlü piyada Misirxan Muradoğlu Rəsulov vurub. Orta məktəbin 1-ci sinif şagirdi olan Misirxan aldığı xəsarətlərdən həyatını itirib. Faktla bağlı araşdırma aparılır.